Mərasimdə Lənkəran şəhər icra hakimiyyətinin başçısı Taley Qaraşov, Mətbuat şurasının sədri Əflatun Amaşov və digər qonaqlar Heydər Əliyev xatirə parkında Ulu Öndərün abidəsi önünə gül dəstələri qoydular. Heydər Əliyev mərkəzində keçirilən mərasimi giriş sözü ilə açan Lənkəran şəhər icra hakimiyyətinin başçısı Taley Qaraşov, Yaşıl çay jurnalının yubiley münasibəti ilə təbrik edərək, ölkədə Azərbaycan çayının əvvəlki şöhrətinin qaytarılması istiqamətində jurnalın apardığı səmərəli işi yüksək dəyərləndirdi. Daha sonra Yaşıl çay jurnalının redaktoru Sərraf Talıbov çıxış edərək, jurnalın birillik fəaliyyə əli haqqında danışdı. Bildirdi ki, yüksək dizaynla hazırlanan jurnalda ölkənin bütün bölgələrinin, xüsusilə cənub bölgəsinin fauna və florası əks olunub. Artıq 800 nömrəsi işıq üzü görən jurnal 116 səhifə olmaqla min tirajla nəşr olunur. Həmçinin digər ölkələrdə də jurnalın abunəçiləri var. Jurnalda sayçılığın, aqrar sahənin təbliğilə yanaşı, ictimai-siyasi həyatın bütün sahələrindən bəhs edən yazılar dərc olunur. Yaşaçay jurnalının 6-cı xüsusi buraxılışı məsulu öndər Heydər Əliyevin anadan olmasının 90 illik yubileyinə həsr olunub. Mərasimdə mətbuat Şura sədri Əflatun Amaşov, İki sahil qəzetinin baş redaktoru Vüqar Rəhimzadə, Yeni Azərbaycan qəzetinin baş redaktoru Hicmət Babaoğlu, Səs qəzetinin baş redaktoru Bəhrüz Quliyev, Çayça alim Fərman Quliyev və başqaları yaradıcı kollektivə uğurlar arzuladılar. Sonra Lənkəran şəhər icra hakimiyyətinin başçısı Talih Qaraşov jurnalın kollektivini fəxri fərmanla təltif etdi və qiymətli hədiyyə ilə mükafatlandırdı. Eyni zamanda bir lərzində jurnalda maraqlı yazılarla çıxış edən müəlliflərə ayrı-ayrı nominasiyalar üzrə mükafatlar təqdim edildi. Həmçinin milli qəhrəmanın Ələkbər Əliyev, Rəslam Adil Əsədli, Vələncəran qəzetinin baş redaktoru İltifad Əhmədov jurnalın kollektivinə hədiyyələr təqdim etdilər. Elnur Ələkbərov, Vüsal Yaqubov, Vələncəran